Kəmal xan bəy, elə siz deyəndə o məqamı mən tutdum. Əsasən ailədə uşaqlara qarşı zorakılıq. Zorakılıq dedikdə bəzən uşaqların müəyyən tənbih olunma üsulları var. Yəni, biz belə görmüşük, aydındır, indi zaman dəyişib, müasir texnologiyalar olduqca inkişaf edib, uşaqların dünya baxışı dəyişib. Amma istənilən halda ailədə o müəyyən o dəyərlər də var, bizim mental dəyərlərimiz var ki, mütləq şəkildə valideynlər nəzarət, uşaqlar üzərində nəzarəti heç vaxt əldən vermirlər və hesab edirəm ki, bu olduqca haqlıdırlar. Ona görə ki, uşağı da başına buraxmaq bu azadlıq demək deyil. Bu əslində uşağın çox pis bir vərdişə qurşana bilər, çox pis bir dairəyə düşə bilər. Bu baxımdan, yəni zorakılıq dedikdə bəzən bu çox qabardılır. Əslində valideyn uşağa nəzarət eləyirsə bu zorakılıq deyil. Uşaqdan soruşursa ki, sən hardaydın, bu zorakılıq deyil. Bəzən bunu zorakılıq kimi qələmə vermək və bu bəzən uşaqlara bir başqa cür təsir edir. Ona görə mən sərbəstəm, mən azadam, mənim hüquqlarım var deyib də evi tərk edənlər də olur. Bax, buna necə baxırsınız? Və yaxud da, üzr istəyirəm, bu sual yadınızdan çıxmasın, və yaxud da bəzən görürük ki, uşaq, ailədə bir problem yaranan kimi uşağı götürüb müəyyən tutaq ki, o uşaq birlikləri, uşaq sığınacaqlarına yerləşdirmək. Bu nə baxımdan, bu ümumiyyətlə növbəti pis presidentə bir səbəbi olmurmu? Növbəti o zəif, iradəcə zəif uşaqlara psixoloji təsiri olmurmu? Siz birinci sualınıza gəldikdə razıyam sizlə. Bəzən biz də qiymətləndirmə apardıqca görürük ki, bəzən bu uşaqların manipulativ hərəkətləri də olur. Bunu da müşahidə edirik. Amma yenə də işi qiymətləndirərək görürük ki, problemlər var, çətinlik var. Amma bu çətinliyi evi tərk etməklə deyil, evdə qalmaqla və vaxtında mütəxəssislərə, məktəbdə təhsil aldığın müəllimlə bölüşməklə, ailənə qorxmadan deməklə, öz fikirlərini bölüşməklə həll eləmək olar. Bəzən uşaqlar qorxur ki, mən valideynimə bunu desəm, o necə qarşılayacaq? Bizdə hər zaman qorxu və s. məsələləri olur. Sadəcə olaraq bizdə problem nəyə görə bir zorakılıq məsələlərində? Çünki valideynlər bəzən o tərbiyə prosesində tənbih, ciddi belə deyək də qaydaları da qoyanda onu yumşaldıcı digər alətlərdən istifadə etmirlər. Çünki yaşı da nəzərə almalıyıq burada ki, hər bir uşağın da öz xüsusiyyəti var, öz xarakteri var. Ailədə 2 övlad, 3 övlad böyüyə bilər. Onlar hamısı üçü də fərqlidir. Yanaşmalar fərqlənməlidir. Düzdür, eyni dərəcədə sevgi bölüşülməlidir. Amma yanaşma biz bir uşağa təkidlə nəyisə əməl etdirməyi məcbur edə bilərik. Digər uşaqda o etdiyimiz qayda keçərli olmaya bilər. Ona görə burada əsas məsələ uşağın yaşı mütləq nəzərə alınmalıdır. Yeniyetməlik dövrü keçirirsə çox həssas yanaşılmalıdır. Anlaşıqlı olmaq lazımdır burada. Digər tərəfdən biz uşağı qulağımızla deyil, qəlbimizlə dinləməliyik. Digər tərəfdən bəzən valideynlər adi uşağın qarşısında zəiflik göstərməyi belə özlərini sığışdırmırlar. Məsələn, əgər mən bugün uşağımı hər hansı bir işimlə əlaqədar, şəxsi məsələmlə bağlı öz hirsimi övladıma tökmüşəmsə, mən ondan həmin anda da olmasa da, amma digər gün ona anlayış verə bilərəm və yaxud onunla söhbət eləyə bilərəm. Bax, bu dinlənilmənin alınmaması, o qayğı ilə tənbihin, sevginin düzgün paylaşılmaması, nəysə həddən artıq çox olması gətirib o problemlərin daha da dərinləşməsinə çıxardır. Yəni valideynlər uşaqları tənbih etməlidir yoxsa yox? Təbii ki, tənbih olmalıdır və hətta cəza da olmalıdır. Düzdür, bu cəza biz deyəndə hər hansı bir qaydaya əməl olunmadıqda uşağı nədənsə hər hansı bir, məsələn, telefonda oturmaqla, hər hansı bir oyunda oturmaq və yaxud gəzintisinə belə deyək də valideyn cəza kimi icazə verməyə bilər. Biz sadəcə olaraq cəzanı da necə tətbiq etməyi bəzən valideynlər bilmirlər. Həddindən artıq cəzalandırılma da var. Bax, ideal davranış modelləri sizcə hansıdır uşaqlarla? Bax, valideyn necə davransın? Ən ideal variant hansıdır? Biz hər bir ailə individual yanaşma tələb edir. İdeal bir, belə deyək də, qayda yoxdur. Hər bir uşağa, hər bir ailədə biz işlədiyimiz üçün eyni ailə gələ bilər, eyni problemlə. Amma o ailəyə ayrı-ayrı qayğı planları və yanaşma tətbiq olunur. Bir teorem olmadığı üçün bizim əsas məqsədimiz hər bir özümüz də valideyn olaraq biz nəyi bilməliyik ki,
uşaq ailənin əksidir. Və biz özümüz nümunə olmalıyıq ki, yaxşı övladlar da yetişdirə bilək.